Hər vaxtınız xeyir, Rəqəmli kanalının izləyiciləri. Memar Acan metrosuna piyada 3-4 dəqiqəli bir məsafədən super bir binada möhtəşəm təmirli bir mənzil təqdim edirik. Hal-hazırda mənzilin koridor hissəsindəyik. Mənzil yeni təmirdən çıxıb 200 gündür ki, təhvil verilib təmiri. Təmir zamanı olduqca bahalı və keyfiyyətli materiallardan istifadə edilib. Bunu mənzilə əyani baxış keçirdiyiniz zaman şahid olacaqsınız buna. İlk olarak qonaq otağından başlayırıq. Koridor gördüğünüz granit isti döşəmədir. Otaqlar isə keyfiyyətli palat parketlə, birinci növ palat parketlə döşənmişdir. Pərdələr, lüsturlar, divar kağızları, hər şey zövqlə seçilib və hər şey tam olaraq quraşdırılmış vəziyyətdədir. Kombi sistemidir, evin istilik sistemi. Radiatorlar da quraşdırılıb. Mənzilin mərtəbəsi barədə məlumat verim. 16 mərtəbəli yeni tikilinin 5-ci mərtəbəsində yerləşir. 117 kvadrat ölçüyə malikdir. Tam 3 otaqdan ibarət əla bir proyekti var mənzilin. Belə ki, bəzi binalarda, böyükəsi əksəriyyət binalarda otaqlar dar uzun proyekti olur. Burada isə bütün otaqlar kvadrat ölçüdədir və hamısının işıqlanması və əşya və mebel yerləşimi super vəziyyətdədir, ideal vəziyyətdədir. Buna otağından sonra isə həmin yanında mətbəx qarşılar bizi. Bir balkon var mənzildə. Mənzildə itki demək olar ki, yoxdur. O balkona da məhz mətbəxdən çıxa bilirsiniz. Mətbəx mebeli tam olaraq aksesuarlarla hamısı birlikdə quraşdırılıb. Gördüyünüz kimi keyfiyyətli membran mebeldən yığılıb. Hal-hazırda mənzilin əsas yataq otağını təqdim edirik sizə. Mənzildə hər xırda detal gördüyünüz kimi keyfiyyətli işlənib, zövqlə işlənib, qapıların tutacağından tutun, lüstur, pərdələrə qədər, bütün elektrik qutularına qədər hər şey keyfiyyətli və zövqlü materiallardan istifadə edilib. Əsas yataq otağında təqdim etdik sizə. Son olaraq 2 sanüzəli var ayrıca mənzilin, onu da göstərəcəyik. Bu mənzilin ikinci yataq otağında təqdim edəcəyik sizə. Mənzilin hər iki sanüzəlində bütün aksesuarlar tam olaraq quraşdırılmış vəziyyətdədir. Burada koridorda olduğu kimi granit isti döşəmədir. Və son olaraq mənzilin qiyməti barədə də məlumat verək sizə. İkinci yataq otağının görürsüz hal-hazırda. Mənzilin start olaraq təyin edilən qiyməti 200 min manatdır. Real alıcılara indirim nəzərdə tutulur. Ev sahibi ilə birbaşa qiymət danışıqları apara biləcəksiniz.